Azərbaycanın sabiq Daxili İşlər Naziri vəfat edib. Sferas xəbər verir ki, sabiq Daxili İşlər Naziri Abdullah Allahverdiyev Türkiyədə müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, Abdullah Allahverdiyev 1993-cü il aprelin 16-sından Azərbaycanın Daxili İşlər Naziri olub. Onu da qeyd edək ki, Allahverdiyev Sovet İttifaqı qəhrəmanı Müseyib Allahverdiyevin oğludur. Allah rəhmət eləsin.